Quyuya salsan da yaxşılığı bil. Yenə də qaydacaq, o itən deyil. Ürəkdən gələn söz həmişə ürəklərə yol tapar. İnci tək sözləri seç, az danış, az deyil. Bu yaxşı sözlərinlə dünya bəzənsin. Söz gözəl olursa olsun nə qədər, pis əda o sözü tamam məhv edər. İnsanda arzadır onun kəmalı, ağıldır hər kəsin dövləti malı. Amandır, amandır, alnını unutma ki sən, gülüt cana dəyişməyəsən. Çox gözəl olsa da eyb gizlətmək, dost dostun eybini örtməsin gərək. Yaxşılıq etməsən əyən insana, böyüklük şərəfi verilməz sana. Sirdini bilməsin evdə divarlar, divar arxasında da çünki qulaqlar. Bulut ağlamasa çəmən gülməz, varlıq eşqizərində.